Salam əziz 9-cu sinif şagirdləri. Sizə Nəgiz Nəcəfin 100 sınaq 300 test kitabından 9-cu siniflər üçün hazırlanmış sınaqların qrammatik testlərini izah eləyəcəm. Elə başlayaq sınaq 1-dən ilk olaraq. İlk 6 sual dinləmə mətnidir. Başlayaq 7-ci sualdan. Deməli burada nəyə diqqət etmək lazımdır? Xəbərimizin təkdə olmasına diqqət etmək lazımdır. Xəbərimiz təktdirsə və e, bu hissədə sözümüz cəmdədir. Deməli sam, all bunları boz, bunları götürə bilmərik. Çünki bunlardan sonra cəmdə olan söz gəlirsə, xəbər mütləq cəmdə olmalıdır. 3 nöqtədən sonra o fiiləndiyinə görə every of-u götürə bilmirik. E, qaldıq bu variantlar arasında. Burada daha bir ipucumuz var: two mistakes. Yəni 2 səhv, 2 səhv etmişik. E, onların heç biri və yaxud da onların biri çətin idi. Nanı götürə bilmirik çünki nan 3 şey arasından və yaxud da 4 şey, yəni 2-dən çox olmalıdır. Ona görə nanı götürə bilmirik. Bizim yerdə qalıq variantımız 5 6 7. Doğru cavabımız A bəndidir. 8-ci testdə biz də deməli doğru variant seçmək tələb olunur. Cümlələrə baxsaq aydın olur ki, mübtəla xəbər uzlaşmasıdır. Xəbərimiz have. Mübtədağımıza diqqət eləyirik. Polis, polis həmişə cəm də olan isimdir. Ona görə onunla have-in işlənməsi doğrudur. İkinci çaşdırıcı testdir. Burada artıq polis yox, polis department şöbəsindən söhbətcidir. Department də təkdə olduğuna görə xəbərin izdə olması biz ilə verilməsi doğrudur. Üçüncüyə baxırıq, yenə çaşdırıcıdır. The traffic police artıq burada nəqliyyat polisindən, yol polisindən yəni gedir söhbət polis tək cəm də həmişə cəm olan isimdir. Həzilə verilməsi yanlışdır. Yenə polis officer, officer təkdədir. Xəbərin ar ilə verilməsi yanlışdır. Doğru cavabımız 1 2 D bəndidir. Davam eləyək növbəti 9-cu sualımızla. 9-da deməli burada birinci ipucumuz English language. Deməli şəkil İngilizce olan yədi mütləq z olmalıdır burda z olmadığından görə variantları silirik. Sonra deyir, e, deməli İngland e, ölkə adları qarşısında z olmaz. Burada hərçək variantı yenə z boşluq verilib. E, yaşayır deyirsə, burada artıq millətdən söhbət gedir. Millət bildirən sözlərdə həmişə z artikl ilə verilir. Ona görə də doğru cavabımız C bəndidir. 10-cu tezdə testdə opportunity sözünün e, close meaning, yəni sinonimi soruşulur opportunity şans, imkan, fürsət, şərait deməkdir. O da chance sözü ilə üst-üstə düşür. Gəldik 11-ə. 11-də də yenə apostrof s varsa gəliş halı soruşulur. Ə, ships milk, bu doğrudur. Ə, FU bir neçə deməkdir. Ondan sonra cəm isim gəlməlidir. Apostrofun yeri orada yox, S-dən sonra olmalı idi, yanlışdır. To ilə d ücəmlənib doğrudur sonda çıldıranın heç vaxt özü cəmdə olan isimdə ona heç vaxt s yapışmaz, yanlışdır. Two years doğrudur. Deməli bizim doğru cavablarımız oldu 1, 3 və 5. Doğru cavabımız D bəndidir. 13-cü testə baxaq. Ə, burada as soon as bağlayıcıdır. Bağlayıcıdan sonraki hissədə demişik, gələcək zaman olmaz bitmiş zaman olmaz. Ona görə doğru cavabımız oldu B bəndidir. 13-cü testə baxaq. Mhm, <laughs> burada 10. Əgər üç nöqtədən əvvəl söz önləri varsa, burada bizdə ing-li fel tələb olunur. Doğru cavab E bəndidir. Be afraid of təkcə of-la yazılır. A bəndi də getdi, E bəndi getdi. E Plain sözü ilə hansı işlənir? Ə qısa olaraq belə yazsaq, saxlayaq ki, nəqliyyat ə, vasitələrindən hansının ki, içində hərəkət etmək olur, yəni döşəməsinin üzərində hərəkət etmək olur, onu 10 ilə veririk. Hansının ki, ə, döşəməsinin üzərində hərəkət etmək olmaz, məsələn, taksidir, maşındır, bunlar 1 ilə işlənir. Ona görə də burada plane 10 ilə verilməli. Doğru cavabımız oldu B bəndidir. Digər ə, testimizə baxırıq. Burada ə, deməli ə, müdafiildi. İpuclarımız naizə nor. Deməli biz dedik ki, bunlar inkarlıq bildirən ə, bağlayıcılardır. Ona görə də başqa bir inkar ola bilməz cümlədə. Bunları sildik. D bəndinə də baxırıq ki, wasn't able to su yoxdur, getdi. Doğru cavabımız E. Ümumiyyətlə bu tipli testlərdə mən həmişə şagidləmə deyirəm. 1-ci variantlardan səhvləri ataq bir neçə variant arasında qalaraxsa ondan sonra artıq tərcüməyə baxmaqə ehtiyac var. Burda machine e, cansız isimdir, qayıdış əvəzliyi olur itself, çünki qayıdış əvəzlikləri cümlənin mövzudasına əsasən e, təyin olunur. Sonra burada bizdən deyir ki, can not be changed into e, passive. Hansılar məçul növvə çevirmək olmaz? mütləq cümləni məçul növə çevirməkdə nə olur? Bizim cümləmizdə tamamlıq olması lazımdır. Yəni hansı cümlənin tamamlığı yoxdursa, onu məçul növə çevirmək olmaz. It happened last year in Rustavi. Bu bizim xəbərimiz. Xəbərimizdən sonra Lasiya nə vaxt, zaman, in Rustavi harada, bu da yer. Yəni burada tamamlıq olmadığına görə bu cümləni çevirə bilmirik. Bizə lazım da götürürük, bizdən olmayanları istəyir. Sonra ötən il Kazbegi də çoxlu qar yağdı. Hmm, harda yenə yer, nə vaxt, zaman, yenə tamamlıq yoxdur. Ona görə 2-ci nə götürürük? Doğru cavab 1 2 A bəndidir. Burada tamamlığımız var, questions. Burada xm paper var, bu da bizim tamamlığımızdır. Ona görə 3 ilə 4-ü götürmürük. Gəldik 18-ci testə. 18-ci testi də çox rahat şəkildə işləmək olar. Burada nəyə diqqət edirik? Burada diqqət eləyirik 3 nöqtədən sonra ismin gəlməsinə və həmin ismin cəmdə olmasına. Ümumiyyətlə vədən sonra birbaşa isim gəlməz. Howdan sonra birbaşa isim gəlməz. How long ilə ago olur, bundan da sonra isim gəlməz. Amma how much ilə what kind ofdan sonra isim gələ bilər. Amma baxırıq ki, country sözü cəmdədirsə, how much sayılmayan isimlərlə işlənir. Ona görə də götürürük C bəndini. 19-cu testdə makeup sentencedir, cümlə qurmadım. Axtarıb tapmalıyıq cümləmizin mübtədaasını. Çoxcuman crash ilə başlayacaq. Ondan sonra xəbər gəlməlidir. Crash is, yəni 2 3. Bunları silirik. 2 3-dən sonra gəlir 5. Z. Sonra gələr Z varsa üstünlük dərəcəsi, yəni 1 largest. Harda? Deməli, country ölçüdür harda? In the world. Doğru cavabımız oldu B bəndidir. Burdakı cümləmizə diqqət eləyək. Soru variantlarını axtaraq. I couldn't buy anything. Mən heç nə ala bilmədim. Mən e, deməli e, pul qabımı evdə unutmuşdum. Heç nə ala bilmədim, pul qabımı evdə unutmuşdum. O da olur. Heç nə ala bilmədim, çünki pul qabımı evdə unutmuşdum. Çünki. Çünki də because və əs sinonim sözlərdir. 1, 2 D bəndini götürürük. Ümumiyyətlə bu tipli testlərdə sinonim olan testlərdə, yəni also e, ilə also da bir-birinə əsinoim sözlərdir. Yəni biz variant olaraq ya 1, 2 D-ni seçməliyik, ya da 3, 4 E-ni seçməliyik. Yəni bu A-dır, B-dir, C-dir, birbaşa getdi. Yəni biz iki variant arasında seçim eləməliyik. Burada mütləq artıq tərcüməyə baxmaq lazımdır. Növbəti testimizdə yenə 3 nöqtədən sonra bizim İpucumuz people sözüdür. People sözü sayılan və cəm də olan isimdir. Ona görə match atırıq, çünki match sayılmayan tək simnələrlə işlənir. A lot of yoxdur, getdi. Burada artıq qrammatik qaydanı yada salmaq lazımdır. Only f-u-d u. Only həmişə e ilə işlənir. Buna görə c getdi. Əksinə everdən sonra e gəlməz. Ona görə d bəndi də getdi. Doğru cavabımız e bəndidir. 23-cü testdəki ipucumuz zəndir. Zəndən sonra sifətimiz müqayisə dərəcəsində gəlməlidir. Üstünlük dərəcəsi getdi. Bir sözə həm more, həm er qoymoğ olmaz getdi. Easy adi dərəcədə getdi. Qaldıq A bəndi ilə C bəndi arasında. E, deməli easy iki hecalı sifətdir və biz demişik ki, iki hecalı sifətlərimiz iki qrupa bölünür. Sonu şəkilçi ilə bitənlər və bitməyənlər. Burada həmin şəkilçilərin içində y hərfi var. E, easy son sözünün sonunda y hərfi ilə qutardığına görə, deməli bu şəkilçi ilə düzələ bilən sözdür. Ona görə doğru cavabımız C variantıdır. Ümid edirəm keçizin üçün yararlı oldu. Növbəti videoda dəstərlə görüşərik. Hələlik.